Bugünkü mövzumuz ingilis dilində öyrənənlərin 90%-in etdiyi səhvlər. Biraz sizinlə sorğu-sual da aparacağam. Kimə maraqlıdırsa, yəni kim cavab vermək istəsə, əlbəttə ki, sözü buyuracağam sizə. Deməli, ingilis dilini yəqin ki, bir çoxumuz öyrənirik, öyrənmək istəyirik və ya öyrənməyə hazırlaşırıq və kurslara gedirik. Düzdür? Siz özünüzdə ən birinci hansı səhvləri hiss eləmisiniz? Yəni məsələn kursa getmisiniz və kursdan ya qutarandan sonra ya məsələn çıxmısınız kursdan və özünüzdə fikirləşirsiniz ki, yox, mən məsələn gələn səfər hansısa bir kursa, gələn səfər hansısa bir müəllim yanına getsəm, mən bu səhvi daha bir də orada etməyəcəm. Sizdə hansı səhv olub? Yəni özünüzdə o hansı səhvi bir növ hiss eləmisiniz? Lüğətdən quru sözləri öyrənmək, Bəli. təkrarlamaq. Bəli, boş-boş, belə deyim, sözləri əzbərləmək, əzbərçilik. Sizcə o düzgün bir şeydir? Bəzi o belə deməyim də, o müəllimlər sözləri verirlər ki, quru sözləri verirlər ki, gedin öyrənin, gəlin. Sizcə o düzgün bir şeydir ya yox? Lüğət bazası olduğu halda danışa bilməmək. Çünki niyə? Lüğəti əzbərləyirik, sözləri əzbərləyirik, sözlərin mənasını bilirik. Amma cümlələrdə gələndə onu bir strukturunda bilmirik ki, hansı formada, harda, necə istifadə edək. Düzdür? Və inşa problemi, bəli, inşa problemi də var. İnşa problemi də nədir? Orada əsas da problem bilsiz nədən ibarətdir, nədən gəlir? Bəli, qrammatikaya köklənirik, quru sözləri əzbərləyirik, amma danışmırıq. Və bir çoxumuzun da bir qlobal problemi, indi deyəcəm, yəqin ki, siz də mənimlə razılaşacaqsınız və öz tələbələrimdən də görürəm ki, danışmaqdan qorxurlar. Yəni, ay mən birdən səhv edərəm, mənim səhvimi kimsə tutar, yəni səhvimi kimsə gülər. O düzgün bir şey deyil. Yəni bir vaxtlar məsələn mən özüm də ingilis dilini öyrənəndə, məktəb vaxtları da, universitet tələbəlik illərimdə də ingilis dilini üzərində çalışanda mənim də səhvlərim olub. Yəni dili belə bir növ uşaqlıqdan öyrənməmişik ki, biz də etap öyrənmişik. Bəli, mənim də səhvlərim olub. Amma insan danışa-danışa, o məsələn, o balaca, o körpə uşaq olur, dünyaya gəlir. Düzdür? Biraz böyüyəndən sonra neyinirik biz onu danışdırırıq. Danışdırırıq ki, dili açılsın. Düzdür? Məsələn, biz hər dəfə onun yanında nəsə deyirik və fikir verirsiniz, nəsə söz deyəndə də o uşaq onu götürür. Və sonra özü başlayır təkrarlamağa. Həmçinin də dil də öyrənmək. İngilis dili təkcə ingilis dilinə aid deyil burada. Yəqin burada bir çoxumuz da məsələn müəlliməyik, yəni ingilis dili də ola bilər, alman dili, fransız dili, rus dili fərqi yoxdur. Çin dili, Yapon dili fərqi yoxdur. Xarici dil öyrənərkən beyin danışmalıdır. Beyinlə əlavə dil də danışmalıdır. Yəni ikisi paralel olaraq dil beyinə fokuslanmalıdır, beyin də dilə fokuslanmalıdır. İkisi birlikdə o bir növ o motor kimi işləməlidir. Boş-boş lüğət və boş-boş qrammatika qaydalarını əzbərləmək düzgün deyil. Bu bir. Sonra burada bir çox çatıb açım. İmtahana hazırlaşanlar bəs lüğəti əzbərləmədən necə imtahanda uğurlu ola bilər? İmtahanda hazırlaşanda, yəni siz abituriyentləri yəqin ki, nəzərdə tutursunuz. Abituriyent hazırlayır, yəni qəbul imtahanına. Qəbul imtahanında sözləri əzbərləyərkən onları əzbərlədiniz, düzdür? Siz onu uyğun definitionları da əzbərləyin. Yəni definition nədir? Cümlə formasında onun izahıdır. Düzdür? Onu əzbərləyin. Niyə? Çünki birincisi qəbul imtahanında qaydalarda definition var. Fikir verdiniz, martın 9-u və martın 15-də, martın 9-unda definition var idi. Məsələn, to alter idi, sonra başqa bir sözlər də var idi orada. Fikir verirsiniz, definitionları var idi. Definitionları ilə öyrənən tələbələrim, yəni mən öz tələbələrimdən danışıram, gedib onu yazmışdı. Yox, sırf ingilis dilindən Azərbaycan dilinə və ya ingilis dilindən rus dilinə öyrənən tələbələrim orada səhv buraxmışdı. Yəni söz nəyə gətirirəm? Cümlə formasında öyrənəndə daha rahat əzbərləmək, daha rahat yazmaq olur. Və həmçinin də reading işləyirsiniz. Readingin içərisində reading nədir? Cümlələrdən ibarətdir. Readingin içindən də sözlər götürürsünüz və
onları eləcə əzbərləyirsiniz ki, yəni məsələn bu cümlələrində istifadə olunur. Bu formada, bu cümlələrdə bu kontekstə uyğun bu kontekstdə istifadə olunur. Bəs biz ilk olaraq hansı sözləri öyrənməliyik? Hansı sözləri deyərkən biz nəyi nəzərdə tuturuq? Yəni buraxılış imtahanı hazırlığı yoxsa speakingdə? Bir müddət keçəndən sonra əfsus ki, yaddan çıxır. Özüm bunu ingilis dilini yaşadığımız situasiyada dialoq quraraq bilməməyim. Bəli, biz practice and practice dil danışmaq istəyir. Dil ümumiyyətlə dili danışmalısan. Dili danışdın var ha, tez bir şəkildə öyrənəcəksən. Dili danışmadın var ha, nə qədər söz öyrən. 4000, 5000, 6000 söz bil, 10000 söz bil də məsələn deyirəm də. Sən onu speakingdə istifadə edə bilməyəcəksənsə, nə edirsən o sözləri öyrənirsən. Səlis danışmaq üçün bəs nə edək? Səlis danışmaq üçün yenə də dediyim kimi speaking, dialoqlar qurursunuz, inşalar yazırsınız. Yəni writinginizdə sizin inkişaf olunmalıdır. Və bir də mən öz praktikamdan götürürəm. Baxın, mən kursa getməmişəm. Həqiqətən kursa getməmişəm. Heç bir kursa getməmişəm mən ingilis dilini öyrənmək üçün. Mən özüm işləyərək, özüm çalışaraq və özüm speaking dərsləri keçərək, özüm paralel olaraq tələbələrlə birlikdə öyrənmişəm. Və əlbəttə ki, təkcə o yetərli deyil. Ondan əlavə də mən, məsələn, Netflixdə olan kinolar, birinci əlbəttə ki, subtitrlə baxırdım. Çünki birinci kursda təzə universitetə girəndə, Dillər Universitetinə, mənim speakingim o qədər də möhtəşəm deyildi. Bəli, mənim buraxılış nəticəm çox gözəl olub. Amma onu ilə yetərli deyil. Əgər gələcəyin ingilis dili müəlliməsisənsə, sən ingilis dilini danışığın çox möhtəşəm olmalıdır. Və ondan əlavə, yəni mən speakingimi inkişaf elətdirməliyəm. Düzdür? Mən podkastlara qulaq asırdım, dialoq olan podkastlar. Nə bilim, mən kinolara baxırdım. Mən türk seriallarına baxmırdım və ya rus seriallarına, rus kinolarına baxmırdım. Mən açırdım ingilis dilini kompüterdə və ya televizorda, Netflixin ingilis dilli kinolara baxırdım subtitrlə. Baxırdım orada, elə olurdu ki, elə aksent olurdu ki, mən onu başa düşmürdüm. Mən aşağıdan baxırdım, məsələn sözlər var idi. Elə sözlər var idi ki, mən onu başa düşmürdüm, anlamırdım ki, bu nədir. Açırdım telefonu və dəftərim də var idi. Onları qeyd edirdim. Hansı cümlələrdən necə istifadə etmək olar? Girirdim, yazırdım ki, bu cümlələrin hansı kontekstlərdə istifadə etmək olar. Və onları yazırdım və nə edirdim? O cümlələri təkrarlayırdım. O cümlələr, o məsəl üçün deyirdi, mən təkrarlayırdım, o deyirdi, mən təkrarlayırdım. Mühit dəyişkənliyi bundan irəli gəlir. Ətrafda olmadığı müddətdə debat alınmır. Bəli, sizlə razıyam. Ətrafınızda da ingilis dilində, mən ingilis dilini götürürəm. İngilis dilində danışacaq bir adam olmalıdır ki, siz onunla debat etməlisiniz, yəni edəsiz. Bir növ dialoqa girəsiz. Öyrənmənin ən yaxşı yolu öyrətməkdir. Bəli. Düzdür. Çünki nədən irəli gəlir? O nəyə görə elədir? Çünki mən practice edirəm, mən özüm öyrədirəm, özüm də öyrənirəm. Bilmədiyim momentlər də olub. Həqiqətən olub. Yəni mən ondan utanmamışam. O deyir, bilməmək ayıbdır. Daha doğrusu öyrənməmək ayıbdır, bilməmək yox. İnsanıq, bilməyə bilərik və mən onu açırdım tez lüğətdən, internetdən, girirdim, axtarırdım. Yazım və gələn səfər tələbələr olub düzgün şəkildə informasiyanı ötürürdüm. Belə baxanda çox çətin gəlir, amma film izlədikdə anlamaq rahat olur. Danışdıqda çətinlik çəksən belə. Yenə dediyim kimi, elə insan var ki, heç B1 deyil də level'ı, düzdür, səviyyəsi B1 deyil. A1, A2 səviyyəsində məsələn olan insanlar çətinlik çəkirlər filmə baxanda. Və filmə baxanda onlar avtomatik olaraq subtitr qoşurlar ki, subtitrlə baxsınlar. Ən azından oxuyanda insan istərsəniz bir sözdən tutursan və anlayırsan ki, əslində nə demək istəyir. Siz film izləməyi ilk öncə öz dilimizə baxıb sonra ingilis dilində. Siz film izləməyi ilk öncə öz dilimizdə baxıb sonra ingilis dilində cümləni anlamadım. Yəni demək istəyirsiniz ki, birinci öz dilimizdə baxaq, sonra yəni öz dilimizdə baxıb dərk edib ingilis dilində. Xeyr. Baxın, ingilis dilində kinodur, sırf full ingilis dilində gedir və aşağısında subtitrlə gedir.
Məsələn, onun rus dili tərcüməsi və ingilis dili tərcüməsi. O danışdıqca o da orada tərcümə eləyir. Onu deyirəm. Sizdə o yaxşıdır ki, təlim keçə-keçə yazıları oxuyursunuz. Necə təlimə qoşulmuşam, ilk dəfədir görürəm. Əhsən sizə. Çox sağ olun. Çox təşəkkür edirəm. İnşa yazmağı öyrədərsiz. Mən ingilis dili öyrənmək üçün mətnlər oxuyuram, dinlənmələr edirəm, filmlərə baxıram, amma inkişaf çox zəif gedir. Nə tövsiyə edərsiniz? Danışıq. Dediyim kimi. Speaking. Baxın, özümdən bir nümunə gətirəcəm həqiqətən. Çünki belə tələbələrimi deyə bilmərəm, amma özüm bunları etmişəm deyənə həqiqətən özümü gətirirəm, yəni misal kimi. Bəlkə də belə çox üzr istəyirəm ifadəmə görə dəli kimi baxacaqsınız mənə, amma mən speaking eləyəndə güzgüdə dayanıb danışırdım. Həqiqətən, bəlkə də bu qıraqdan qeyri belə anormallıq kimi görsənirdi, amma həqiqətən elə idi. Güzgüdə baxırdım, elə bil ki, iki fərqli insan kimi hiss eləyirdim onu. Deyirdim, özüm cavab verirdim. Deyirdim, özüm cavab verirdim. Məsələn, dialoq yazırdım. Tutalım ki, restorana getmişəm və nəsə zakaz edirəm. Məsələn, mən müştəriyəm, o da ofisiantdır, məsələn. Mən bir güzgüdəki ofisiantdır, mən müştəriyəm. Ofisiantın sözlərini deyirdim və müştərinin sözlərini təkrarlayırdım. Elə. Hansı sözü məsələn görürdüm ki, çətinlik çəkirəm tələffüz etməyə, tez perivodçika girirdim, translator, Google Translator'a girirdim və oradan baxırdım sözün deyilişinə və hansı bu arada sözün deyilişinə baxanda məsələn o deyir, mən təkrarlayıram, o deyir, mən təkrarlayıram. Sözün aşağısında sinonimləri də var. Yəni məsələn main sözü. Baxıram ki, hə, deməli burada main sözündə important da var, necessary da var, essential da var, da var. Neçə formada onun sinonimləri var. Mən də onları qeyd edirdim ki, məsələn, main sözünün sinonimi budur. Və yazanda da ürəyim istədiyim kimi sözlər, yəni əlavə edirdim ora. Essential da yazırdım, main də yazırdım, crucial da yazırdım. Mən, yəni belə deyim, söz qıtlığı yaşamırdım. Salam, hər vaxtınız xeyir olsun. Deməli, öyrənən zaman vacib. Qrammatika var. Amma bütün dərsi oturub qrammatikanın üzərində işləmək, sırf ay testlər işləyim, o New English File var. Düzdür, qəşəng kitabdır. Mən o kitabdan işləyirəm, General English dərslərində işləyirəm. Amma speaking dərslərində sırf oturub onun üzərində işləmək normal deyil, yəni düzgün deyil. Tövsiyə etmirəm. Sırf ancaq qrammatikanı, məsələn, present simple öyrənmişəm. Present simple suallarını işləyirəm. Ancaq oturam present simple uyğun çalışmalar, o çalışmalar eləyirəm, bu çalışmalar eləyirəm, matching eləyirəm, definitionlarını yazıram sözlər. Məsələn də bunu bu cümlələrdə istifadə edirəm. When-dən sonra nə gəlir, if-dən sonra nə gəlir. Ancaq bunların əzbərçilik kimi düzgün bir şey deyil, sırf qrammatikaya fokuslanmaq. Amma hər dərs əlbəttə ki, müəllim danışıqda istifadə olunan qrammatikalar öyrətməlidir. Əsasda tense formslar. Çünki bir çox tələbələrin yaralı yeri tense formsda, ən əsası da perfect. Tutalım. Orta A2 dili, A2 dil level, okey. Cümlə qurarkən öz dilimizdə düşünürəm, sonra ingiliscə. Birbaşa ingiliscə düşünməkdə çətinlik olur. Bəli, çünki çox normaldır. Beyin üçün ingilis dili yaddır. Ona görə də. İngilis dili yaddır beyin üçün. Siz deyildirəm, practice. Siz hər gün danışsanız, hər gün ingilis dili ilə məşğul olsanız, İnanın ki, sizə çox rahat olacaq. Siz ingilis dilində başlayacaqsınız düşünməyə. Əslində heç bir anormallıq yoxdur, ən gözəl öyrənmə elə odur. Bəli, güzgün qarşısında dayanmaq. Siz IELTS dərsləri deyirsiniz. Təəssüf ki, IELTS dərsləri demirəm, çünki özüm IELTS-a hazırlaşacağam. Niyə demirəm? Əslində deyərəm, həqiqətən ona görə demirəm ki, yox, mən bunu bilmirəm, yəni nəsə, strukturunu bilmirəm. Strukturuna biraz açıq deyəcəm, biraz çətinlik çəkirəm, çünki özüm, necə deyim, praktikam yoxdur hələ orada. Amma inşallah ki, əlbəttə ki, verəndən sonra IELTS dərslərinə də başlayacağam. Nə qədər vaxtı öyrəndiniz ingilis dilini? Baxın, belə deyim, məktəb illərində çox yaxşı oxumuşam ingilis dilini.
Ondan sonra da 4 il universitet. Mən birinci kursa, yəni universitetə daxil olandan sonra başladım ingilis öz üzərimdə çalışmağa. Çalışdım. Yəni çox oxuyurdum sözdə. Və birinci kursdan, yəni burada məsələn 11-ci siniflər əgər varsa və ya valideynlər varsa, öz uşağınızı əgər məsələn universitetə daxil oldusa, məsələn mən dillər universitetinə deyirəm. İstir alman dili müəllimi olsun, istir fransız dili, istir ispan, italyan fərqi yoxdur. Xarici dil müəllimidir. Əgər istəyirsinizsə övladınız öz sahəsi üzrə peşəkar olsun, öz ixtisası üzrə peşəkar olsun, o dili möhtəşəm şəkildə bilsin istəyirsinizsə, icazə verin işləsin. Özü dərs desin. Demirəm sразу başlasın böyüklərə dərs demək. Yox, mən birinci kursu oxuyanda oktyabr ayında yeni daxil olmuşdum. Mənim ilk şagirdim 3-cü sinif şagirdi idi. Yəni mən birinci başladım uşaqlardan, sonra keçdim böyüklərə. Yəni belə deyim, praktika yığdıqca, təcrübə yığdıqca keçdim böyüklərə. IELTS üçün hansı kitablardan istifadə etmək lazımdır? Self-study. IELTS səhv etmirəmsə Oxford yoxsa Cambridge kitabları var. Əgər qrupda icazə olsa, mən o qrupda onun şəklini ataram. Ya da ki, mənim şəxsidə yazarsınız, orada ataram. Belə tam bilmirəm. Özüm o kitabları hələ ki işləmirəm deyənə belə bilmirəm. Tələbələrə daha çox hansı filmlər və ya kitabları ümumiyyətlə sərbəst repetisiyaya etmədən evdə öyrənməyə məsləhət görürəm. Təşəkkürlər. Təşəkkürlər. Sual verdi. Baxın, hansı filmlər? Filmin fərqi yoxdur. Netflixdə olan ingilis dilində bütün filmlər sizə faydalıdır. Kitab deməyəcəm sizə. Çünki niyə? Hər kitabın öz özəlliyi var. Hər kitabın öz faydalılığı var. O sizə deyə bilmərəm ki, bu kitab bundan daha yaxşıdır ya bu bundan yaxşıdır. Bunu deyə bilmərəm. Çox təəssüf ki, çünki bütün kitabları həqiqətən bəyəndim. Hərəsinin öz özəlliyi var. Məsələn, mən dərs keçəndə məsələn deyirəm ki, SF4 Social Book-dan keçirəm. Sonra USA o böyük kitabından keçirəm. English File-dan da götürürəm materiallar. Fərqli materiallar götürürəm. Bəli, adda təhsil almışam və bu illəri 2026 məzunuyam. Yəni bu il bitirirəm artıq. Çox gözəl. Səma Məmmədli. Öz üzərinizdə əgər ingilis dili müəllimsinizsə, ingilis dilində oxuyursunuzsa, indi mən sahəm üzrə deyirəm ki, işləyin. Çalışdığınız qədər tələbə götürün, balaca tələbələr götürün, uşaqlara keçin, işləyin və özünüzü ilə inkişaf elətdirin. Görəcəksiniz, özünüzdə inkişaf görəcəksiniz ki, nə qədər diliniz açılıb. Çox gözəl, əla, super. İngilis dili ixtisası həmkarım. Shadowing kömək edir. Shadowing çox gözəl. Yəni, bayaq dediyim var idi, Shadowing məsələn, mənim səhifəmdə bilmirəm görmürsünüz ya yox, mən orada kompüterdə video gedir və o videoyla paralel olaraq mən də danışıram. O Shadowing proqramıdır, bəli. Shadowingdir. Yəni belə deyim, məsələn, filmlə, mahnı ilə, təkcə o film video aid deyil ha. Mahnı ilə də siz paralel olaraq oxuyursunuz, liriksinə baxıb oxuyursunuz. O da Shadowing. Filmə baxdım, tutaq ki, yadda saxladım. Bu mənim qrammatikama və ya mənim söz bazama necə təsir edəcək? Burada belə deyim, söz bazanız odur ki, yeni söz öyrənirsiniz, cümlədə istifadə edirsiniz, hansı cümlədə, hansı kontekstdə istifadə edilməyini bilirsiniz. Amma burada qrammatikanın heç bir rolu oynamır əslində. Qrammatikanı siz ancaq qrammatikanı öyrənərək bilə bilərsiniz və onları cümlələrdə istifadə edərək bilə bilərsiniz. Shadowing üçün proqramlar var. Amma belə əzbərləyirəm, onun öz kanalları var, YouTube-dan belə tapmaq olar. Siz onu sadəcə mənim, yəni şəxsi də yazaraq mən sizə belə axtarıb tapıb ata bilərəm. Gələn il kursa gedəcəm, mən daha çox danışığa önər verməliyəm də. Only speaking istəyirsinizsə əlbəttə ki. Yox, sırf
Bazınız çox zəifdir. Qrammatika belə bilmirsiniz ki, hə, onda General English. A1, A2 levelindasınız. General English, ondan sonra only speaking. Amma yox, qrammatikanı bilirsinizsə, biraz da olsa sözlər bilirsinizsə, onda yox. Onda məncə elə only speakingdən davam edin. Və bundan əlavə IELTS-a hazırlaşanlar onu deyə bilərəm ki, bir dənə, yəni ətrafımda IELTS müəllimləri olduğu üçün bilirəm. Birinci, əgər bazanız zəifdirsə, bazı zəifdir dediyim A2, B1 deyirəm, IELTS üçün zəifdirsə, pre-IELTS-a hazırlaşın, ondan sonra IELTS-a. Çünki sıra IELTS-a gedən uşaq çoxsu 6.1 uzaq yığılır. Amma pre-IELTS-dan hazırlaşıb daha yaxşı növrə qoyub ondan sonra bilərsiniz IELTS-a. Onda daha çox ehtimal var ki, siz 7.5 bal yığa bilərsiniz. İngilislərin əksəriyyəti ingilis dili qrammatikasını bilmir, amma dili bilir. Söz ardıcılığı svot dərəcədə bərpa olur ki. İngilislərə siz baxın, American accent hansını deyirsiniz? İngilis dili bazanız var, amma danışığınız zəifdirsə, onda only speaking-dən davam edin. Sonra başqa sualınız? Dil öyrənməyin ən çətin tərəfi? Dili zaten öyrənmək özü çox vaxt zaman alır. Yəni çətindir onsuz da. Tam çətin tərəfi dediyiniz, yəqin ki söz. Sözləri əzbərləmək və sözləri kontekstdə uyğun istifadə etmək. Baxın, bir söz, belə deyim, bir söz 3 məna verə bilər. Yəqin ki bilirik. İngilis dilində bir söz 3 məna verir. Məsələn, adi götürək 2 mənada verən sözü götürək book sözü. Tapdı. Amma mən onu çevireyim, to book, burun etməkdir. Və biz onu yadda saxlamalıyıq hamısını. O da ki, yadda saxlamaq o qədər də çətin deyil. Yenə də dediyim kimi, danışıqda, yazıda istifadə etsəz, hər gün təsəvvür sözlər deyirsiniz. Yəni, əlbəttə ki, o beyində yadda qalır. Şunda biraz çətin. Oxuda çətinlik deməli, sizdə fonetikada tapır. Sözləri yazarkən yanında transkripsiya ilə tələffüzlərini də yazsaq daha yaxşı olar. Mən də ingilis dili müəllimiyəm, ingilis dili müəllimiyəm, ixtisas ərəb dilidir. Ərəbcəm zəifdir. Fərqi yoxdur dil. Ona görə soruşum. Sizcə necə etdirim ərəbcəmi? Ərəbcəni yalan deyərəm, amma mən hər dili öyrənəndə siz o dildə məşğul olmalısınız. Hər gün məşğul olmalısınız. Baxın, belə deyəndə yarım saat, 40 dəqiqə, 5 dəqiqə siz ayırmalısınız. Məsələn, bir dil öyrənirsiniz, siz vaxtınızı dilə ayırmalısınız. Mən elə ən aşağısı dedim, 30-35 dəqiqə çox az bir vaxtdır, az bir zaman. Ən azı 1 saat yarım o necə deyim, o dilinə məşğul olmalısınız. Çünki belə deyim, dil öyrənmək həqiqətən dil qayğı istəyir. Hə, məni sığalla, mən də səninlə dostlaşım. Belə bir şeydir həqiqətən. Danışıq əlbəttə ki, önəmlidir. Danışıqda da sözlər də önəmlidir. Rəna xanım, zəhmət olmasa bağlaya bilərsiniz. Səsim xo verir.
İştirakçılar başa düşmür danışdığımı. İndi yaxşıdır. Bəli, bəli. Mhm. Deməli, yenə dediyim kimi danışıqda əlbəttə ki, söz də lazımdır. Məsələn, Azərbaycan dilində hal-hazırda danışıram. Sözü bilməsəm mən cümlə qura bilərəm burada? Yox, söz lazımdır. Amma yenə dediyim kimi, söz lazımdır, qayda da lazımdır. Hamısı lazımdır dildə. Amma bilirsiniz mən nə demək istəyirəm? Sırf bir budağından yapışıb qalmayın öyrənəndə. Onu demək istəyirəm ki, hə bir budağını, ay mən ancaq oturum qaydanı öyrənim, ay mən ancaq oturum sözləri öyrənim, qalan speakingim qalsın heç danışmayım, heç kimlə ünsiyyət qurmayım, heç kimlə dialoqa girməyim. Ancaq hə söz öyrənim, hə söz öyrəndimsə deməli mən ingilisini əlayam, okeyəm, superəm. 4000, 5000 söz bilirəm. Nə gözəl, nə qəşəng. Bəs yaxşı, danışıq. Qaydada. Qaydada məsələn English file-da gedirsən, hə, müəllimə verir tapşırıqları. Present simple, present continuous, hamısını bilirsən, past perfect. Gəlirsən, sualları işləyirsən, hə, have, has-lə işlənir. O oyuna sonra verb 3, participle 2, hamısını yazırsan, danışıq. Danışıqda istifadə edə bilmirsən ki, ümumiyyətlə continuous harda qoyulur? Ümumiyyətlə continuous-un açar sözləri hansıdır? Perfect-in açar sözləri hansıdır? Ümumiyyətlə perfect necə fasonda olur danışıqda? Dili nə qədər müddətdə öyrənmək olar? A1, A2 səviyyəsinə gəlmək üçün dili ən azı 7-8 ay çəkir. Bəlkə də 9 ay. O kurslar var. 3 aya C1. Boş şeydir, inanmayın, marketinqdir. Öz səhifəmdə məsələn dərslərə aid reklam qoyanda, yəni tələbə üçün, yəni tələbəyə dərsimi reklam edirəm. Mən orada heç vaxt marketinq olub, hə, tələbə axımı olsun deyə heç elə bir şey eləmirəm. Niyə də eləyim ki? O sadəcə belə deyim, orijinal bir şeydir. Reklamdır. Heç vaxt sıfırdan 3 aya necə C1 ala bilərsən? Mənə çatmır. Hərf və hərf birləşmələri fərqli səslənmələr verir. Bu da sözün yazılışı ilə deyilişi arasında böyük fərq yaradır bəzən. Sizcə bu hərf birləşmələrinin verdiyi səsləri əzbərləmək mütləqdirmi, yoxsa necə? Bəli. Bəli. Çünki mən özüm biz fonetika dərsi keçmişik universitetdə. 1-ci, 2-ci kursun 1-ci semestrinə kimi və orada bizə əzbərlədiblər ki, t, ç ilə birləşməsi budur. Bu burada birləşir. Bu u-nun məsələn belə deyim, long formasıdır. Bu isə short formasıdır. Hamısını biz əzbərləmişik əlbəttə ki. Müəllimə, mətni tərcümə etməkdə çətinlik çəkirəm. Məsələn, sözləri ayrı-ayrı bilirəm, amma ümumilikdə tərcümə çəkirəm. Çətinlik çəkirəm. Burada səhvim hardadır, nə edə bilərəm? Mətni tərcümə etməkdə çətinlik çəkirəm. Aha. Siz sözləri bilirsinizsə, mətni tərcümə, məsələn, siz cümlələri bir-bir tərcümə edirsiniz, yoxsa belə deyim, oxursunuz, opşi belə başlayırsınız oradan-buradan tərcümə etməyə, onu anlamadım. Bəli, var. Bir-bir tərcümə eləyirsinizsə, siz onda deməli mübtədanın, xəbərin nə olduğunu, yəni ingilis dilində, yəni nə olduğunu, hansı yerdə mübtəda, hansı yerdə xəbər də onları bilmirsiniz. Çünki məsələn, adi zəif tələbə belə bir-bir sözləri tərcümə eləyib, istərsəməz onu Azərbaycan dilində birləşdirib deyir. Düz vurğuladım, düzdür? Yəni bu insanların təkcə sizdə deyil axı o. O bütün tələbələrin qarşılaşdığı problemdir. O bütün tələbələrdə olur. Yəni təkcə siz deyilsiniz elə.
Və belə deyim, siz özünüz öyrənə-öyrənə indi hansı leveldasınız? Mən yoxlatdırmışam. Kursa getdim və dil imtahanından keçdim. Mənə dedilər ki, siz B2 tam olaraq B2 C1 B2 C1 belə. C1 dedilər mənə. Speaking üçün hansı sözləri öyrənməliyik? Speaking üçün 4000 Essential Book var, onları. Sonra mənim düzəltdiyim self-study paketlər var. Oradan məsələn mənim tələbələrim oradan öyrənirlər. Bir də başqa bir müəllimin konspektini almışam. Əlbəttə ki, bunu vurğulamalıyam, vurğulayacağam. Çünki yəni orada başqa bir müəllimin də əməyi var. Oradan aldığım konspektlərlə məsələn mən öz tələbələrimi oradan öyrədirəm. Tələbələrim onu çıxardılar, elə də öyrənirlər. A1, A2 bir paketdədir, B1, B2 bir paketdədir. Amma məndə müəllimənin aldığı paket B1-dır. Yəni belə. Yəni speaking-də B1-dan başlayır da. Çünki A1, A2 elə bir leveldir ki, siz onu General English-la da bərkidib B1-ə, sonra only speaking-dən B1-dən C1-ə kimi, yəni B2-yə kimi getmək olar. Reading listening də olur, bəli, speaking dərsim o artıq General English gedir. Speaking, only speaking sırf ancaq danışıqdır. Sizin hazırladığınızı hardan əldə edə bilərik? Səhifədən. Müəllimə, writing üçün nə məsləhət verə bilərsiniz? Writing üçün mənim hazırladığım konspekt var. Yəni ödənişsiz bir konspektdir. Sadəcə əgər icazə olsa Fatimə xanım da əgər icazə versə, mən onu qrupa ataram. Əgər heç bir narahatçılığı olmasa, mən onu qrupa ataram. PDF formatındadır. Mən orada tələbələr abituriyentlərimə belə və magistr hazırlaşanlar da hazırlaşdırdığım tələbələr belə olanın köməkliyi ilə yazıblar esseni. Orada əsas məsələn bağlayıcılardır, istifadə olunan sözlərdir, ən çox istifadə olunan sözlərdir. Məsələn, esse necə başlamalıdır, introduction necə olmalıdır, əsas məsələn the main theme nədə olmalıdır və ən conclusion nədə olmalıdır, hansı sözlər istifadə olunsa daha yaxşı bal verilər. Onlar hamısı var. Əlbəttə ki, bəndə orta A2-dir. Sizcə də rahat ibtidailərə əlbəttə ki, keçə bilərsiniz. A2, inanın ki, A2-sizsə ibtidailərə keçib B1 belə ola bilərsiniz. Özlərinizdə çalışsınız əlbəttə ki. Hansı səhifədən? Nömrədən də ola bilər və bilmirəm, mənim Instagram səhifədən. Yenə dediyim kimi, oturun çoxlu-çoxlu esselər yazın. Çoxlu-çoxlu esse yazsınız, əliniz öyrəşəcək. A2 level üçün neçə ay lazımdır tam öyrənmək? A2 level üçün neçə ay lazımdır tam öyrənmək? Öyrənmək üçün, yəni A1, A2-ni demək istəyirəm 7-8 ay, bəlkə də 9 ay. Dil öyrənmək uzun bir prosesdir həqiqətən. Instagram səhifənizi deyə bilərsiniz zəhmət olmasa. Instagram səhifəm Fizza.Nazarova. Sonra özüm etmədim. Özüm slayd etmədim. Çünki bildim ki, məsələn, tələbələrin çoxlu sualları olacaq. İstədim ki, sual-cavab eləyək və suallarınıza cavab verim.
Çünki bu elə bir mövzudur ki, və özüm bu mövzunu niyə seçdim? E, Əslində bu təlimi niyə oldu? Mən bir aralar çoxlu tələbələr yazırdı. Hamının da problemi buydu. Ona görə dedim ki, əslində bu təlimin adı, bu təlim niyə bu haqqda olmasın? Və yenə dediyimiz kimi, ingilis dilində insanlar niyə gec öyrənir? İnsanların gec öyrənmək səbəbi çoxlu qrammatik oxuyur, az danışır. Ən əsası budur. Hamımızın problemi budur. Söz öyrənir, amma cümlə qurmur. Bu da problemdir. Sonra qorxur səhv etməkdən. Qrup dərsləridir. Qoşulublar. Biri danışır, çox relaks, o birisi isə çox qorxur. Və dərsdən sonra yazıram. Niyə danışmırsan? Deyir ki, qorxuram səhv etməkdən ki, gülərlər. Düzgün metodla öyrənmirlər və ən əsası da davamlılıq yoxdur. Baxın, davamlılıq nəyi deyirəm? İstəyir self-study, məsələn, self-study paketləri alırlar, məsələn, məndən. Və sonra mən geri dönüş eləyirəm ki, necə də hazırlaşırsınız, təsəvvür edirsiniz, bəlkə də paketin almağından bir 5-6 ay keçir. Təsəvvür eləyin. Və 5-6 aylıq 3 dənə paketi mən onsuz 6 aylıq proqram kimi eləmişəm, qısa-qısa. Yəni bu sırf bazası olanlar üçündür. Sıfırdan olanlar self-study paketi almağı tövsiyə etmirəm. Çünki zaten heç bir şey başa düşməyəcək. Bazası olanlar onu eləyə bilər. Və deyir ki, açmamışam ki, onsuz da onun, yəni üzünü belə bilmirəm ki, içində nə haqqda gedir. Niyə almısan onda bu self-study paketini? Belə bir sual verirəm əlbəttə ki, niyə almısan onda? Alırlar, atırlar qırağa. Yəni çox adam self-study eləyə bilmir. Davamlılıq bu yoxdur. Bir də ki, dərsə qoşulurlar. Mənim özümdə çox rastlaşıram nəsə bu hallarla. Abituriyentlərimi deyə bilmərəm, çünki işsiz, gücsüz adamlardırlar. Onların işi sırf ancaq universitetə hazırlıqdır və buraxılış imtahanı yüksək şəkildə nəticə verməkdir əsas məqsəd. Amma iş adamları, məsələn, işləyən insanlar, nə bilim, ailəli insanlar qoşulurlar. 1 ay, 2 ay, 3 ay. Biraz, okey, mən dedim, təriflədim ki, əlasız, inkişaf görürəm, çıxırlar. Davamlılıq yoxdur. Sonra da deyirlər ki, ingilis dilini biraz az-maz bilirəm, amma danışa bilmirəm. Başa düşürəm, danışa bilmirəm. Danışa bilməyəcəksən onsuz da. Bəli, məndə də eyni problemdir. Səhv etməkdən qorxuram. Qorxmayın. İnsan adi Azərbaycan dilində danışanda belə səhv eləyir. Mən özümü götürüm. İnsanam, səhv eləyirəm. Rus dilində C1 səviyyəsindəyəm rus dilində. Danışanda səhv eləyə bilərəm. İnsanam, dildir bu. Dili onsuz da hər dildə insan danışanda səhv eləyə bilər. İngilis dilində danışıram, səhv eləyə bilərəm. İndi hal-hazırda belə eləyə bilərəm. Bəyəm native speakerlər özləri tərtəmiz axıcı danışırlar. Müəllimə, mən də eləydim. Çoxlu qrammatik az danışıq. Bəli. Fokuslanırsınız qrammatikaya. Qrammatika lazımdır, vacibdir, amma əsas deyil. Sizin şagirdlər ən uzun müddət sizlə maksimum neçə ay, onu dedim. Maksimum müddət 9-cu sinifdən qoşulan tələbələr, əlbəttə 9, 10, 11 gediblər 3 il. Müəllimə, Instagram hesabınıza yazdım. Həmin kitabı atarsınız, zəhmət olmasa oldu. Təlimdən sonra baxacağam mesajlara. Sonra
Çox sağ olun. Allah hamınızdan razı olsun. Tərsinə etsəm düzələr müəllimə. Tərsinə etsəm düzələr. Anlamadım. Ha, anladım. Az qrammatik çox danışıq. Dediyim kimi öz sualınıza özünüz cavab verdiniz. Az qrammatik çox danışıq. Praktis etmək üçün də əgər ətrafınızda elə bir adam yoxdursa, proqramlar var. Dialoq proqramı var. Nə bilim Duolingo. Mən belə Duolingo ilə belə özüm məşğul olmuşam. Arada bir alman dili ilə də orada məşğul oluram özüm üçün. Alman dili öyrənirəm. İndi bu dəqiqə e, belə deyim, texnologiya dövrüdür. Kompüter dövrüdür. İndi insanlar heç müəllim yanına getmədən belə bir növ robot sayəsində ingilis dilini öyrənir. İngilis dilində, daha doğrusu sizdə ərəb dilidir. Hə. Ə, yenə dediyim kimi ərəbcə heç bir anlayışım yoxdur. Amma onu deyə bilərəm ki, ümumiyyətlə dili öyrənəndə animasiyalara da baxa bilərsiniz. Mən podkastlar ümumən onu deyirdim elə. O kiçik qısa podkastlar, o animasiyalar da aiddir. Nə bilim, multiklar da, multfilmlər də aiddir. Yəni mən mənim tələbələrimə məsələn ev tapşırıq kimi multfilmə get bax belə heç bir şey vermirəm. Deyirəm get ingilis dilində otur multfilmə bax. Amma podkastlar dediyim əlbəttə ki, uzun podkastlar mən dediyim dialoqlardır. Məsələn biri deyir, məsələn Tom deyir, hə, məsələn Kate cavab verir, Kate deyir, Tom cavab verir. Bax elə. İndiyənə kimi də edirəm. Çünki inanın ki, etməsəm var ha. İngilis dili ümumiyyətlə dil praktika istəyir. Yenə dediyim kimi tez-tez təkrarlayıram bu sözü. Dil praktika istəyir. Mən biraz məşğul olmayım, mən özüm belə unudacağam o dili. Siz inanırsınız, imtahan vaxtı, imtahanlı sessiyalar imtahan verəndə mən imtahanı ingilis dilində verirdim hamısını. İnanırsınız, mən özüm rus bölməsi olmuşam. Mən imtahanları verdim ingilis dilində. İnanırsınız, mən rus dilində sözləri unutmuşdum. O dərəcəsinə. Halbuki mən belə deyim də uşaqlıq dönəmimdən düz 11 il məktəbi rus sektoru, rus bölməsi qurtarmışam. Ondan sonra keçmişəm universitetə rus bölməsi kimi oxumuşam. İngilis dili müəllimliyi imtahanlarımı da qəbul imtahanı rus dilində vermişəm. Nə olsun, təsəvvür edirsiniz, mən nədir ki, ya, ingilis dilində imtahanlara hazırlaşırdım. İngilis dilində İngiltərənin, Amerikanın tarixini oxuyurdum, coğrafiyasını ingilis dilində oxuyurdum deyənə mənim beynimdən tamamilə sözlər getmişdi. Adi elementar sözləri belə rus dilində bilmirdim. Çox biabırçı bir hal idi həqiqətən. İngilis dilində fikirləşirdim. Beynim ingilis dilində fikirləşirdi artıq. Çox gözəl görünürsüz. Çox sağ olun. Çox təşəkkür edirəm. Mən uni vaxtı yuxuda ərəbcə danışırdım. Görürsüz, niyə? Çünki siz praktik etmisiniz o dili. Gəlin qəbulanaq. Praktika çox böyük bir rol oynayır. Practice and practice. O ingilis dilində belə bir məsəl var. Bu deyir ki, the biggest mistake is not grammar. The biggest mistake is not practicing speaking. Yəni deyir, bizim deyir ən böyük səhvimiz deyir qrammatikada ki, bizim ən böyük səhvimiz danışıqdır. Danışıq praktikasını etməməkdir. Sonra belə bir sual verim sizə. Deməli, ümumiyyətlə gəlin belə bir 5 qızıl qayda düzəldək. İngilis dilini öyrənmək üçün, tez bir şəkildə öyrənmək üçün 5 qızıl qayda. Sizcə hansılar olar? Məsələn, təsəvvür edirsiniz, siz bir mentorsunuz. İngilis dili müəllimliyində oxuyanlar. Məsələn, gələcəyin mentorusunuz. Siz tələbələrinizə və müəlliməsiz, siz tələbələrinizə bu 5 qızıl qaydanı hansını deyərdiniz ki, bax bunu elə İngilis dilini tez bir şəkildə öyrənəcəksən.
Hansı olardı? Sadəcə maraqlıdır fikirləriniz. Just listening. Okay. The first golden rule is just listening. Okay. Bu birincisi. Salam, gec qoşulun. Zəhmət olmasa video rekorda baxmaq üçün yəni. Okay. Lüğət bazen çox olsun, danışığa daha çox önəm ver. Əla. Sonra çoxlu reading tərcümə et və podkastlar dinlə. Orada çoxlu reading tərcümə et və podkastlar dinlə çox gözəl vurğuladınız. Reading tərcümə et. Tərcümə edib də içindən sözlər yazıb, sözləri öyrən. Bu bir. Həm reading tərcümə etdin, həm podkastları dinlədin, həm yeni bir söz bazan oldu. Yəni söz bazan inkişaf olundu. Düzdür? Reading tərcümə et. Həm də deyərdinizmi içindən məsələn gələn dərs üçün tələbələrlə belə deyim, discussion etmək üçün suallar qur. Məsələn, 9-cu, 10-cu siniflərə kitabdan mən reading elətdirirəm, amma tərcümə elətdirmirəm. Bilsiz nə elətdirirəm? Mən onun içindən, əgər mətni onlar anlayıblarsa, mənə onsuz cavab verəcəklər. Mən onların içinə ingilis dilində onlara suallar verirəm ki, bu məsələn bu mətn nə haqqındadır və onlar mənə onu cavab verirlər. Ondan sonra ardına sual verirəm. Məsələn, bu nə haqqındadır, bu kimdir, bu kimçidir, nəçidir, nəyidir, neçənci ildə bu olub, neçənci ildə bu olub. Onlar mənə ingilis dilində, just only English. Rus dilində istəmirəm, Azərbaycan dilində istəmirəm, ingilis dilində. Və onlar mənə artıq məcbur olub ingilis dilində deyirlər. Səhv də olsa, düz də olsa, mən onların səhvini düzəldəcəm də ki, gələn səfər onlar o səhv etməsinlər. Gündəlik minimum 2-3 saat məşğul olmaq, bildiyimiz sözləri gün ərzində istifadə etmək çox gözəl. Çox söz oxuyub anlamaqdansa az söz oxu, daha yaxşı başa düş. Əla, super. Okay. Sonra deyərdinizmi every day 10 new words. Hər gün 10 yeni söz. Bu bir. İkinci, don't be afraid of mistakes. Səhvlərdən qorxma. 2. Sonra speak every day. 3. Hər gün danış. Sonra dediyiniz kimi watch and listen in English. Podkastlara baxırıq. Qulaq asırıq. Mahnılara qulaq asın. Spotify-nızı ingilis dilində eləyin. Telefonunuzu ingilis dilində edin. Çox gözəl, çox kömək olacaq. Həqiqətən. Sonra axırıncı da deyə bilərik ki, think in English. İngilis dilində düşün. Öyrəndiyimiz sözləri cümlələrdə işlət. Öyrəndiyimiz bəli, sözləri cümlələrdə işlət. Bəli, düzdür. Yəni kontekstə uyğun işlət. Çünki bir söz 3 məna verə bilər. Bu da belə. Yaxşı, sizə belə bir sual verim. Sizcə, mən deyirdim, səhv edin. Müəllim zaten sizin səhvinizi düzəldəcək. Mən öz tələbələrimə onu deyirəm. Sizcə, səhv etmək niyə vacibdir? Baxın, niyə vacibdir? Sual verdim. Səhv etmək niyə vacibdir? Mən bildiyim sözləri gün ərzində işlətməyə çalışıram və onları uşaqda öyrədirəm. Sağ olsun, hər gün özünə maraqlı sözlər soruşur ki, bu nədir, bilmədiklərimi onun sayəsində öyrənirim. Bilməyəndə deyirəm, amma telefonundan soruş. Səhv etdikdə səhvimizi görürük və bir də o səhvi etmirik. Bəli, çox gözəl. Bax, bu cavabı da istəyirdim. Səhv etmədən insan öyrənə bilmir. Möhtəşəm.
Super. Mən elə bu cavabı da istəyirdim. Bəli, əlbəttə ki. İnsan səhv edə-edə öyrənir. Biz səhv etməsək, daha doğrusu səhv etməsək və ya danışıqda biz onu qorxa-qorxa desək, və ya məsələn qorxuram mən bu cümləni deməyə ki, məsələn müəllim mənim səhvimi düzəldəcək, mən pərt olacağam, ayıb, müəllim məni nə bilim savadsız kimi biləcək, ay nə bilim necə olacaq. Sən onu ömrünün axırına kimi də səhv kimi də biləcəksən, belə də gedəcəksən. Amma bir dəfə səhv elə, müəllim sən səhvi düzəltsin, ondan sonra o səhvi etmə. Baxın, mənim müəllim olmaq səbəbim səhv eləyə-eləyə gəlib bura qədər çıxmağımdır. Həqiqətən. Olanı danışaq, real danışaq. O qədər səhv etmişəm. Amma öz üzərimdə çalışmışam və sonra demişəm ki, hə də bunu gələn səfər belə olmayacaq, belə olacaq. Bunu belə eləyəcəm mən. Baxın və teacher training proqramında belə, teacher training keçəndə treninqdə bir müəllim mənə sual verir ki, universitetə 658 balla mı, 660 balla, nəsə 700-ə yaxın, çox belə yaxın bir bal toplamışam. Universiteti qırmızı diplomla qurtarmışam. Dillər Universitetini ingilis dili müəllimliyini çox möhtəşəm oxumuşam. Yəni qırmızı diplomla qurtarmışam. Belə. Amma tələbə tapa bilmirəm. Və uşaqlara düzgün metodika ilə öyrədə bilmirəm. İstədiyim nəticəni verə bilmirlər uşaqlar. Sizcə o niyə elədi? Necə hər gün davamlı praktis etmisiniz? Mən başlayıram bir müddət sonra. Çox fərqində olmadan buraxıram. Bilirsiniz necədir? Mən hər gün özümə bir plan qururdum ki, məsəl üçün mən öz planlarımın içində ingilis dili də var idi. Ona görə də mən onu davamlı praktis edirdim. Bəli, müəllim öyrətmə qabiliyyətindən çox şey asılıdır. Yəni bilirsiniz necədir? Mən qırmızı diplomdan qurtarmamışam universiteti. Yəni qırmızı diplom deyil, məndə göy diplomdur. Çox yaxşı oxumuşam, amma qırmızı diplomdan qurtarmamışam universiteti. Amma mən öz sahəm üzrə çalışmışam. Çalışmışam, metodikalar axtarmışam, metodikalar qurmuşam, proqramlar qurmuşam. Yəni anlayırsınız əslində nəyi demək istəyirəm mən? Şərt o deyil. Şərt öz sahən, nə olsun 600, hə. 600 neçə balla girmisən, möhtəşəm, super. Qırmızı diplomla qurtarmısan, lap əla. Yəni mən burada sırf o ixtisas üzrə oxuyanlara motivasiya kimi deyirəm. Nə olsun, hə, qurtarmısan. Bəs öz sahən üzrə təcrübə, bəs praktika. Hə, mən 3 dənə diplomlu olum, qırmızı diplomla qurtarım. 3-ünü də qırmızı diplomla qurtarım. Mənim o sahədə biliyim yoxdursa, mənim o sahədə bazam yoxdursa, praktikam yoxdursa, nə edirəm mən 3 dənə qırmızı diplomla? Real danışaq, həqiqətən. Mən dillərdə filologiya, ingilis dili və ədəbiyyat oxuyuram. Ancaq gələcəkdə IELTS instruktor olmaq istəyirəm. Amma eyni zamanda uşaqların qabağında səhv edəcəm deyə qorxuram. Qorxmayın. Sizin filologiyada oxumağınız, oxuyub başa çatdırmanız və ya orada imtahanlarını verməniz öz elə böyük şeydir. Əgər onu eləyə bilirsinizsə, IELTS instruktor 2/2 olar sizin üçün. Narahat olmayın. Və uşaqların qabağında qorxmayın. Lap məsələn, əvvəlcədən yeni olanda, özünüz hazırlaşın, sonra uşaqlara o biliyi ötürün. Elə praktik edə-edə 1 ildən sonra, 2 ildən sonra siz artıq o təkrar olacaq sizin üçün, kitab sizin üçün təkrar olacaq. Siz artıq onu göz yumulu şəkildə belə uşaqlara onu deyəcəksiniz. Müəllimin fikir çatdırmaq söhbətdə ola bilər fikrimcə. Bəli, əlbəttə ki.
Əslində, yəni heç bir müəllim savadsız deyil. Hər bir müəllim özünə görə öz savadı var. Ə, amma hərənin fərqli metodikası var. Yaxşı metodik ola bilər və ya ki, biraz zəif metodik ola bilər. Bu zəif metodikanın da üzərində işləmək lazımdır ki, uşaqlar onu normal düzgün şəkildə çatdıra bilsin. Uşaqların, tələbələrin anlayacaq dildən. Yəni bu. Çox sağ olun, siz sağ olun, buyurun. Müəllim nə qədər yaxşı oxusa da, özü öz üzərində işləməsə, nəticədə zəif olacaq uşaqlar. Əlbəttə ki, əgər insan öz ixtisası üzrə işləmədisə, heç bir şey. Balaca ikinci, üçüncü sinif şagirdindən heç bir fərqli olmayacaq. Mənim özümə də aiddir o. Yəni mən üzərində çalışmayım. Uşağın bildiyi, ikinci, üçüncü sinif uşağın bildiyi bir növ səviyyədə olacağam mən də. Çox sağ olun mənalı təlim üçün. Siz sağ olun. Buyurun. Əgər heç kimin sualı yoxdursa, istəyirəm mən yekunlaşdırım təlimi. Əziz Fizzə xanım, dəvətimizi qəbul etdiyinizə görə sizə minnətdarlığımızı bildiririk. Düşünürəm ki, bu təlim iştirakçıların ingilis dili ilə bağlı qaranlıq qalan məqamları aydınlaşdırmasında müəyyən qədər kömək oldu. Qrupumuzda mütəmadi olaraq təlimlər təşkil olunacaq. Tövsiyəm budur ki, qrupu tərk etməyəsiniz, hətta həmkarlarınızı da dəvət edəsiniz. Sertifikat üçün elandakı əlaqə nömrəsini yazmağınız kifayətdir. Gecəniz xeyrə qalsın. Növbəti təlimlərdə görüşənədək. Xeyrə qarşı çox sağ olun. Çox təşəkkür Buyurun. oldu. Hələlik sağ olun. Sağ olun.